Kaspi abituriyent kursları avqustun 28-də Azərbaycan və Rus bölmələri üzrə 7, 8, 9 və 10-cu sinif bitirən şagirdlər üçün canlı və eyni zamanda onlayn formada güzəşt imtahanı təşkil edəcək. Kaspinin təşkil etdiyi bu imtahanlarda abituriyentlər topladıqları ballara uyğun olaraq müxtəlif güzəşlər, endirimlər, canlı imtahanda isə əlavə olaraq ödənişsiz təhsil imkanı da qazanacaqlar. Həm canlı və həm də onlayn imtahanda iştirak ödənişsizdir. Canlı imtahanda iştirak etmək istəyənlər Kaspi abituriyent filiallarına yaxınlaşaraq və ya filiallarımızın telefon nömrələrinə zəng edərək, onlayn imtahanda iştirak etmək istəyənlər isə kaspitest.com saytına daxil olaraq qeydiyyatdan keçə bilərlər. Bugünün Kaspi abituriyenti sabahın universitet tələbəsidir.